balası. Bu falçı füvüzenin evin tonuyu sen kendin boşunda. Hansi bu ev yıkan füvüzeni. Ha o. Otur giden. Ada seni Allah yetirdi. Ada ne oldu bu kurttan mı ki? Ay Allah hamdolsun, seyit lazım ağan cəhdi haqqı bu yol bağlanayaq. Gəl səni kəsə aparım. Həbsə çatdıq 15 manat. Bütün şəhəri bayaqdan da məhv qaldı, sən burdan bu qeydi də nə 15 manat? Biz halal adamıq, e? Nərmanova neçə yaparasan? Nərmanova 3 manat. Yolu tanıyırsan? Ay yalı tut. Ay sən qabaqlı görəmişsən, yolu necə sürəcəksən? Ay mən Bakının küçələrini gözüyümlü gedərəm, qəs. Zəhmət olmasa kişilər bazarına sür. Köpək qızı, sən məndən ayrılıb taksiyaya minirsən. Kəsərəm sənin başı. Bir dənə jurnal kreditim var, özü də xaricidir. Atamadanla da pulu var. Oturun gələm. Nə? Mən kürdəmirliyəm.